3 saat yol qət etdik, gəldik nəhayət, çatdıq Türkiyəyə. Hörmətli televiziya tamaşaçıları, axşamınız xeyir olsun. Xanım fikirləşir, qəşəng ideyalar var, görürsünüz, öz poz verir orada, çəkdirmək istəyir, amma biz çəkmirik, biz göstəririk. Bilmirəm, istədin qonu qonşu eşitsin ki... Yəni, Azərbaycanda belə sənətçilər, belə müğənnilər... Və Türkiyə gözəl oxuyur. Türkçə deyə, mərhaba, yəni elə... Danışa bilirsən mi? Onu desəm sonra mən topa tüfəngə tutam. Niyə? Deyəcəklər ki, iki dəfə Türkiyəyə gedim, o başlayıb Türk dilində danışmaq. Dayıbim var burada. Bizim, mənim üçün ən doğma ilə Azərbaycan dilidir. Fərqi yoxdur, Türk, Azərbaycan, biz iki millət, bir devlətik. Yəni, fərq eləməz, biz də Türküyük. İki devlət, bir millət. Yəni, fərq eləməz bizim... Buranı kəsərik. Xoş gəlmişik, Arək sənə, nə var, nə yox? Xoş gəlmişik. Çox sağ olun, Allaha min şükür. Çox şükür, sadəcə bayaq biraz uşaqların yanında oturanda biraz kövrəldim. Biz də pis olduq, valla. Ayana dedi ki, tüklərim ürpəşdi. Sözləri yağmura. Yəni, yıllarımı verdim sənə və ana övladlarının yanında doğrudan həqiqət adamı. Gözəl alındı, gözəl alındı. Ağlayın, bunu ağlayacaqlar, nəsə, ağlamalı. Ha, Türkiyədəyik. Salamlar Bakıya, Azərbaycana. Valla, bunu mən heç ağlayan görməmişdim, gör nə tərə. Zahirə böyük görməkdir. Yox, mən çox kövrək bir insanım. Doğrudan? Valla, yalan danışmayın, sən mən amıdan çox ağlayan görmüşsən. O qədər ağlatdırmışam səni. Bir də, bir sən bir söz deyim, Zahir... Yox. Bir də yadıva gəlir, Zahir bir məqam var idi. Onda hələ, məsələn, Ayan, Günay... Hələ yox idilər. Hələ bunlar yox idilər. Yəni, maşallah, indi hələsi öz yerlərini tutmuş gözəl, dəyərli insanlardırlar, müğənnilərdirlər. Məqamlar var idi ki, sən yadıva gəlir də, açıqlamaq istəmirəm. Yəni, çox çətin bir vaxtlar var idi və necə deyim... Onda kövrəlirdin. Onda kövrək, yenə də kövrək. Onda ümumiyyətcə kövrəlmək yox, çəkilməyə belə razılıq verməli sənə. Və ağladım, yadıma gəlir bir problem. Ay, sağ ol, olmuşdur, yadıma gəlir. Allah uzaq eləsin, bildim nəyə deyir. İki gözəl gül balam var, Bakıda evim var, Türkiyədə 5 otaqlı evim var, nə istəyirsən. Hamının da biletini hörmətli tamaşaçılar bu xanım aldı. Yox, yəni, belə demədi, sonra yazıqçıdan bütün hamı üzrə töküləcək. Məsələn, hər özünə yalanla da elə bilir. Sadəcə olaraq, Ayanla, bir Ayan, Günay, hamımız fikirləşdik ki, bunlar da Türkiyəyə gəlirik, shopping eləmək lazımdır bunlar üçün. Ona görə, indi o çarşdırı reysin, pulları, şəri. Gözəl xanım, Flora xanım, xoş gəlmişsiniz. Xoş gün. Sizi biz burada görürük, sevinirik. Hər dəfə bizim belə bir məclisimizin elə yuxarı başında sizi görək və sizin də xoş sözləriniz olacaq. Sevinirəm, sevinirəm ki, bizim cəvənlərin belə imkanları var. Artıq bizim dövrdə belə döyür idi. Doğrusu, bizim dövrdə cırmaq-cırmaq da döyür idi. Hürmət var idi bir-birimizə. Ancaq bu şiq, bu evdarlıq, təbii ki, hər birimiz evimizə tumar vermək istəyirdik, gözəl görmək istəyirdik. Ancaq bunları cavan eləyəndə, cəvan səslər güvəni veləyəndə və təbii ki, onlar hamısı, bax, indi çox sevdiyim bir kərim oğlum deyib dururam, səslərinin, qabiliyyətlərinin müqabilində qazanırlar bu güzaranı. Bax, indi siz deyirsiniz... Daşdan pul çıxardırlar. Yox, mən sizə bir şey deyəm, elə Türkiyənin özündə belə qonaqlıq eləmək, belə qonaqpərvərlik eləməyin böyük də bir... təpərdir. Təbii ki, hər adam işi deyil. Və bunu qadın eləyəndə, cavab qadın eləyəndə, təbii ki, səsinə güvənəndə və səsi ona çörək gətirəndə mən çox sevinirəm. Alqışlayaq Flora xanımı. Xoş gəlmişsən. Bilmirəm, haradan. Bura ünvan necə yazılmışdı? 10 dəfə baxıram, restoran deyirəm, adı nədir, deyir ki, oradan oxu. Adı nədir, oradan oxu. Küçə necədir ünvan? Fulya teras gedir, Beşiktaş ərazisi sayılır bura. Yəni, İstanbulda çox, necə deyir, mərkəz olan bir yer. Elitar bir zonadır, belə deyək. Nə əcəb, sən də almamısan buradan bir ev.
Tələsmə ardan, tələsmə. Türkiyədə kimin evi var Amuqənlərdən? Elə bizim ev, mənim evim var. Nadirin bilirəm, amma başqa heç kim bilmirəm. Könül Kərimovanda var, yoxsa yox? Yox. Röya xanımın da var. Aygün Kazımovanın. Aygün Kazımovanın var. Brilliant xanımın var. Allah hamıya ev qismət eləsin İstanbuldan. Ev İstanbulda doğrudan evdir. Xoşlayırsan buranı, havası, suyu? Mən İstanbulu çox sevirəm. Çünki mən... İstanbulda tapdın, İstanbulda itirdin, ha? Yoxsa yox. Bilmirəm, harada tapdım, harada itirdim. Amma nə tər itirdimsə, yaxşı itirdim. Xoş gəlmiş sana, yəni. Çox sağ olun, xoş gördük. Burada bu hava heç də dəyişməyib. Niyə? Çünki hamımız özümüzük. Ən əsası da bizim gözəl sənətkarımız buradadır. Biz nə hiss edə bilərik? Ən gözəl hissləri biz hiss edirik bu dəqiqə. Bunların efiri yox idi, gəliblər bura. Salam eləyik. Efiri kim yaparacaq? Üç günlük mənzilət əslində təsadüf gəlmişik, çünki mahnit. Mahnı ilə bağlı gəlmişdi. Amma xoş təsadüf idi. Təşəkkür edirək, Rəqsanə xanım. Çox sağ olun dəvətiniz üçün. Axtarış elədik ki, Azərbaycandan gələn müğənnilər haradadır? Yəni, Türkiyənin hansı ərazisində hamısı orada axtardı? Tapdur. Nə idi o aparatın adı? Belə-belə fırradı, fırradı. Bazılar buradadır. Plankəs buradadır, plankəs buradadır. Sən də xoş gəlmişsin. O, biz bazıya da söz verək. Çox sağ ol, xoş gününüzə gələk. Açıq edeyim, doğrudan Türkiyəni çox sevirəm. Niyə? Çünki bizim üçün uğurlu olan bir şəhərdir. Ay sağ olun, kim gəlir alış-verişə, amma biz hər zaman olduğu kimi biz Türkiyə yalnız və yalnız işlə bağlı gəlirik. Amma bu günləri də... Rəqsanə xanım evinə gəlmiş. Bəli. Ev gördüsündən. Ev gördüsündən. Kərim, sən də xoş gəlmişsən. Xoş günüzə gəlir. Tez-tez qaçırsan bura, bilmirəm qaçırdan. Alış-verişə görə, hə, tez-tez gəlirəm. Tək gəlirsən, cüt gəlirsən. Yox, cüt ehtiyacı yox. Ailə ilə gəlmirsən bura? Tək, hara gedirsən, tək getməyəsən. Ailə ilə ancaq istirahətdən istirahətə. Amma belə gəlirsənsə alış-veriş falan, dostlarla görüşmək, ancaq tək gəlmək lazımdır. Aydındır. İyi, gözəldir, qoxu gözəldir. Bir tərəfdən, bilmirəm, hara ətirdir, bu tərəfdən hansı ətir. Hərə bir cürə ətir, amma gözəl bir hava var. Ha, yox, ondan deyil. Xoş gəlmişsiniz. Xoş gördük. Mən də salamlıram qonaqlarımızı. Rəqsanə xanıma təşəkkürümü bildirirəm. Ümumiyyətlə, Türkiyə, yəqin ki, Azərbaycanda hər kəs mənlə razılaşar ki, 99% insanın ikinci bir vətəni kimi sayılır. Həm dilimiz yaxındır, yəni bir-birimizdən yaxşı anlaşa bilirik. Həm düzdür, şoppingə. Ümumiyyətlə, müğənilərin çoxu mən deyərdim ki, ilk olaraq həm də ki, aranjmanlar, mahnılar... Yəni, ona görə, əsas o da bugün yenə çəklişə gəlmişik. Aydındır, bura gətirib yeni bir mahnım deyir, Zaurda, Ay Zaurda. Oxunmasa dönüş yoxdur. Mən də dedim ki, oxu. Yeni bir mahnı, söz. Yeni mahnı, sənə bağlanıram adlanır. Sözləri dostumuz Fərdinin, musiqisi Tarlan Məmməd Hüseynovun. Oxuyur Günay xanım. Alqışlayaq. Sevginden de yoluna, sanki dağ çekilip silemde.
yaşam. Yuhum kaçır hayallarına dokunmuşam. Yanıp canım dolup yüreğim için için susup ağlamışam. Yorulmuşam ben her gece seni dışını darıkmışam.